Bakı şəhər halqası bugün Formula 1 bayitlərinin sərbəst yürüşü zamanı yaranan qəza ilə bağlı açıqlama yayıb. O xas xəbər verir ki, açıqlamada birinci sərbəst yürüş sessiyasına lüyük qapağının yerindən tərpənməsi nəticəsində ləğv olunduğu qeyd olunub. Əvvəlcədən görülmüş bütün təhlükəsizlik və nizamlayıcı tədbirlərə baxmayaraq, sözü gedən hadisənin yaranmasına əsas səbəb lüyük altlığında üstdən görünməyəcək şəkildə nasazlığın olmasıdır. Hazırda Beynəlxalq Avtomobil Federasiyası ilə birlikdə həmin lüyükün təhlükəsiz şəkildə əvəz olunması və trekdə olan bütün digər lüyükların növbəti yarış sessiyasına qədər bir daha yoxlanması istiqamətində işləyirik. Pilotların təhlükəsizliyi bizim üçün hər zaman ən ümdə və ən yüksək məsələdir. Direkt olan 300-dən çox lüyükün təkrar yoxlanılması prosesi başa çatdıqdan dərhal sonra növbəti yarış sessiyasına start veriləcək. Qeyd edək ki, ikinci sərbəst yürüyüş zamanı Racing Point komandasının sürücüsü Lance Stroll'un idarə etdiyi bolid beton səddə çırpılıb. Zərbənin gücündən maşının sol təkəri sıradan çıxıb, bolid trasdan evakuasiya olunub. Qeyd edək ki, ilk sərbəst yürüyüş zamanı Böyük Britaniyanın Williams komandasının pilotu George Russell'in idarə etdiyi bolid drenaj lüyükunun qapağına toxunaraq qəziyə uğrayıb, bu səbəbdən birinci yürüyüş ləğv olunub.